2020-ci il noyabrın 10-undan 2023-cü il avqustun 18-inə dək işğaldan azad edilmiş ərazilərdə tapılmış kütləvi məzarlıqlar, məzarlıqlarda aşkarlanan qalıqlar və onların ekshumasiyası, eləcə də identifikasiyası nəticəsində ümumilikdə təqribən 500-ə yaxın şəxsə məxsus insan meyiti qalıqları aşkar edilib. Aşkar olunmuş qalıqların 1-ci Qarabağ müharibəsi zamanı əsir düşmüş Azərbaycan ordusunun hərbi qulluqçularına, girov götürülmüş mülki şəxslərə aid olmaları istintak materialları ilə sübut olunur. Həmin şəxslər beynəlxalq humanitar hüquq normalarının zidd olaraq erməni silahlı birləşmələrinin üzvləri tərəfindən qəsdən öldürülərək insan ləyaqətinə layiq olmayan formada dəfn edilib. Mənsub olduqları dinin tələblərinə uyğun dəfn edilməyən həmin şəxslərin qəbirlərinə hörmət edilməyib, eləcə də müvafiq nişanlanmalar təmin edilməyib. İnsan meyti qalıqlarının aşkar olunduğu kütləvi məzarlıqlar. Şuşa rayonunun Daşaltı kəndi. Şuşa rayonunun Daşaltı kəndi ərazisində ümumilikdə 28 şəxsə məxsus insan skelet sümüklərinin olduğu iki kütləvi məzarlıq aşkar edilib. Kəlbəcər rayonunun Başlıbel kəndi. Kəlbəcər rayonunun Başlıbel kəndi ərazisində ümumilikdə 12 şəxsə məxsus insan skelet sümüklərinin olduğu kütləvi məzarlıq aşkar edilib. Xocavənd rayonu Edilli kəndi. Xocavənd rayonunun Edilli kəndi ərazisində ümumilikdə 27 şəxsə məxsus insan skelet sümüklərinin olduğu iki kütləvi məzarlıq aşkar edilib. Xocalı rayonunun Fərrux kəndi. Xocalı rayonunun Fərrux kəndi ərazisində ümumilikdə 12 şəxsə məxsus insan skelet sümüklərinin olduğu kütləvi məzarlıq aşkar edilib. Füzuli rayonunun Yuxarı Seyid Əhmədli kəndi. Füzuli rayonunun Yuxarı Seyid Əhmədli kəndi ərazisində ümumilikdə 9 şəxsə məxsus insan skelet sümüklərinin olduğu 2 kütləvi məzarlıq aşkar edilib. Kəlbəcər rayonunun Yenikənd kəndi. Kəlbəcər rayonunun Yenikənd kəndi ərazisində ümumilikdə 3 şəxsə məxsus insan skelet sümüklərinin olduğu kütləvi məzarlıq aşkar edilib. Ağdam rayonunun Sarıcalı kəndi. Ağdam rayonunun Sarıcalı kəndi ərazisində ümumilikdə 3 şəxsə məxsus insan skelet sümüklərinin olduğu kütləvi məzarlıq aşkar edilib. Şuşa şəhərində yerləşən keçmiş həbsxananın ərazisi. Şuşa şəhərində yerləşən keçmiş həbsxananın ərazisində ümumilikdə 31 şəxsə məxsus insan skelet sümüklərinin olduğu kütləvi məzarlıq aşkar edilib. Şəxsiyyətlərinin müəyyən edilməsi üçün qalıqlar məhkəmə tibbi kriminalistik və məhkəmə molekulyar genetik ekspertiza tədqiqatına təqdim edilib. Hazırda işğaldan azad edilmiş ərazilərdə kütləvi məzarlıqlarda aşkar edilmiş meyit qalıqlarının şəxsiyyətlərinin müəyyən edilməsi məqsədi ilə məhkəmə tibbi kriminalistik və məhkəmə molekulyar genetik ekspertizalarının keçirilməsi, digər zəruri istintak hərəkətlərinin icrası davam etdirilir.